Azərbaycan Respublikasının əməkdar müəllimi, uzun illər Lənkəran şəhər 10 saylı tam orta məktəbin direktoru vəzifəsində çalışmış Qadir Axundzadə bugün vəfat edib. Big Az Reporta istinadən xəbər verir ki, Qadir Axundzadə yeni növ koronavirus infeksiyasından müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, Qadir Axundov Qafqaz Müsəlmanlar İdarəsi sədrinin Cənub bölgəsi üzrə qazisi Gəni Axundzadənin qardaşıdır. Allah rəhmət eləsin.